Salam dəyərli izləyicilərimiz. Salam Elmir Amlaş kanalının əziz izləyiciləri. Bu gün sizləri Mərdəkanın ən hündür ərazisindən birində sizlər üçün bir ev çəkəcəm. Kameraman dostumuzla bir ev çəkib sizlərə təqdim edəcək. 7 sotun içərisində inşa olunub əziz izləyicilərimiz. Sizlərdən çox xahiş edirəm. Bu evi kim bəyənəcəksə ilkin olaraq bax bu görünüşdən məni axıra kimi izləyin, çünki evin ümumi olaraq birinci mərtəbəsi 280 kvadratdır. 5 otaqdır, əşyalıdır. Amma bu birinci mərtəbədən əlavə olaraq sizlərə yarı zirzəmi göstərəcəm. Yarı zirzəmidə də bu evin necə keyfiyyətli tikintisi olduğunu da sizlərə yarı zirzəmidə təqdim edəcəm. Evin ümumi olaraq birinci mərtəbəsi, yarı zirzəmi bütün üstü yaşıq olunub betonla, ara kəsmə beton monolitdir, üstü də bütöv olaraq beton monolitlə təmir olunub, tikilib. 7 sotun içərisində inşa olunub, əşyalı olaraq bugünkü gündə ev sahibi tərəfindən müştərilərimizə 525 min manata təklif olunur. Təklif olunur. İnşallah ki, müştərimiz çıxsa, evin qiymətinə endirim olmayacaq. Biz hal-hazırda həyətdəyik, 7 sotdur. Hal-hazırda durduğumuz, qarşısında durduğumuz 5 metrənin 7 metri olan filtrli hovuz qarşısında böyük bir, ən böyük demək olar ki, dəvə boynu şəlaləsi var. Bununla üzbəyüz kiçik bir veranda və onunla üzbəyüzsə söhbətgah. Söhbətgah bütöv olaraq isti döşəmənlə təmir olunub, yanında hamam tualet bir yerdə, həyət üçün. Və onunla da üzbəyüz mətbəxin qarşısında veranda var. Dizayn. Memar işi çox gözəldir. Niyə görə? Mən hal-hazırda, baxın, orada televizor qoyulub. Qoyaq, mən orada oturmuşdum. Hava demək olar ki, çox superdir, gözəldir. Orada otura-otura televizoru seyrəmək olur. Yəni, elə qurulub ki, hamısı bir-birin bağlayır. Baxın, söhbətgahın yanında həyət üçün nəzərdə tutulmuş, baxın, bu sanitar qovşağı. Bu kombi aparatı, bu kombi aparatı. Bura üçün ayrılır. Yəni, bu söhbətgaha aiddir. Həyətin duşu, unitazı və burada kiçik bir umvanli, yəni moydadır. Kombi aparatı, hovuzun filtr xanası, su ambarı burada yerləşir. Burası isə söhbətgahdır. Gözəl bir söhbətgahdır, şirin bir yerdir. Yenə deyirəm, qışda oturmaq üçün əsas çox gözəl bir yer seçilib burada. Mebel, düz tavana qədər 3 mərtəbəli mebel yığılıb, su hövzəsi, qaz sobası, qaz işləyir, qaz gəlir. Hətta həyətdə soyuducuya kimi qoyulub. Bəhbə, sular zatda hər şey var, sağ olsun. Düz ümumi giriş qapıya cam balkon, ön hissəyə, verandaya, hovuza baxan cam balkon yığılıb. Twistend də öz sözünü deyir. Maşallah. Həyətə iki maşın yerləşir, rahat, rahat. Ümumi piyada qapısından gələndə birbaşa piləkən var söhbətgaha qalxmağa, oradan da düzbədüz həyətin işıqlandırması ilə birlikdə gedirsən evin ümumi giriş hissəsinə. Burada bir şey yaxşı xoşuma gəldi ki, həyət iki hissəyə bölünüb demək olar ki, niyə? Yaşıllıq zonası aşağıdadır, hovuz yuxarıdadır. İnşallah qışda, külək olanda, hava pis olanda demək olar ki, hovuzumuz təmiz qalacaq. Burası isə mətbəxin qarşısında olan verandadır. Burada da divan, kreslo, hər şey qoyulub oturmaq üçün. Bu verandada. Həyətdə demək olar ki, hər tərəfdə drenaj sistemləri çəkilib. Hə, həyətin iki şambo sistemi var. İki şambosu var. Bir şambo qapının kənarındadır. Bütün evin kanaza sistemi ora birləşir. Evin arxasında isə yağış sularının axılması üçün ikinci şambo tikilib yerin altında və qoşulub. Bütün həyətin su sistemi. Bura mangal tikilib, altı dolabdır. Burada hətta qaz turbası çəkilib, hazır qazı var. Wi-Fi xətti hazırdır. Onu da sizlərə deyim. Burada da su hövzəsi var yanında. Torpağın da, evin də kupçası çıxarışı var. Ev, yenə deyirəm, ümumi 280 kvadratdır. İndi isə sizlərdən çox xahiş edirəm. Bir dənə evin altına, yarı zirzəmiyə düşək, sonra keçəcək evin daxilinə. Keçək, orada görüşərik. Bura evin arxa hissəsidir. Geniş, enli bir ərazi su xətti də çəkilib, drenaj sistemləri çəkilib, yağış suları axmaq üçün şambo evin arxasında tikilib.
Orada da yoxsa orada da dəqiq bilmirəm. Oradan da birbaşa evin arxasına keçməyə yol var. İndi isə keçək evin yarı zirzəmisinə. Baxın, keçirəm evin yarı zirzəmisinə. Evin yarı zirzəmisi. Yer istehsalka olunub, elektrik xətləri çəkilib. Burada istifadə etmək üçün bütün su sistemləri, kanaza sistemi hamısı çəkilib hazırdır. Ev gördüyünüz kimi qoşadaşla tikilib, yerində, yerdə monolitdir, ara kəsmə də görünür, monolit betondur. Sadəcə ev sahibi dedi ki, mən buranı təmir eləmədim, təmir eləsəydim qiymət qalxacaqdı, ona görə istəmədim təmir eləyim, bu vəziyyətdə saxladım, kim istəsə. Amma bu vəziyyətdə olmağına baxmayaraq, sizə deyim, elektrik xətləri, bütün su sistemi, kanalizasiya sistemi hamısı çəkilib hazırdır. Geniş, böyük bir alanlardır, böyük bir otaqlardır, beton monolitlə, qoşadaşla inşa olunub. Baxın, orada da otaqlar var. Yuxarıda necə otaqlar varsa, burada da elə bir otaqlar ayrılıb. Burada belə bir şey göstərəcəm sizə, əziz izləyicilər. Pəncərələr də maşallah, görürsünüz, böyük-böyük pəncərələri var. İşıq düşür, havalandırması var. Evin kombi aparatı burada yerləşir. Baxın, evin kombi aparatı burada yerləşir. Bu kombi aparatı birbaşa Wi-Fi sisteminə telefona qoşulub. Haradan istəyirsiniz? İstəyirsiniz, xarici ölkədə belə olun, bu kombi aparatını telefonla idarə eləmək mümkündür. İndi isə keçək evin daxilinə. Keçək. Gedək evin daxilinə, gəl. Sizə bir dəyə geniş, indi girən kimi dəhliz göstərəcəm. Baxın, evin ən əsası, baxın, girişdə dəhlizin geniş olmalıdır. Baxın, çox geniş, böyük bir dəhlizi var. Divarda buralar, spot işıqlar, tam mərkəzdə çılçıraq və sol tərəfdə bəzənmə stolu. Düz tavana qədər dekor yığılıb, çox qəşəngdir, süperdir, 5 otaqlıdır. Düz, üzbəüz, giriş qapısıyla divarın içərisində dolab. Dolab yığılıb, divarın içərisində də çıxıntısız adı yoxdur. Sol tərəfdə qonaq otağıdır, sağ tərəfdə mətbəx otağıdır. Mətbəx otağı çox genişdir, valla. Baxın, çox genişdir. Mətbəx otağında belə televizori, soyuducusu, iki gözlü su hövzəsi, qaz sobası, aspiratoru, hər şey qoşulub, mətbəx mebeli yığılıb, ev bütün olaraq isti döşəmə ilə təmir olunub, harada metlaq görürük, orada isti döşəmədir. Otaqlarda isə ataplen sistemidir. Bundan əlavə olaraq sizə deyim, bu yerlərə də ataplen sistemi çəkilib. Əgər kimsə istəsə isti döşəməni burada işlətməsin, batareya qoyub ataplen sistemindən istifadə edə bilər. Bunun da oturacaq stolları inşallah gələcək. Dedi, evsa gəlmişdi, xoşuma gəlmədi, qaytardım. Bura mətbəx. Mətbəx 40 kvadrat var. Bunlar maşallah genişdir. Birbaşa da verandaya çıxışı var. Tam mərkəzdə ümumi sanitar qovşağı. Geniş, tavan, dartma tavan. Duş kabinəsi. Buradan çıxan kimi sağ tərəfdə iki yataq otağı yan yana. Əşyalı. Baxın, əşyalı. Televizori. Twistend demirəm, ha. Twistend televizori ilə birlikdə bəzənmə stolu. Hətta buralarda. Ha, fenizad işlətmək üçün qəşəngdir bir şey. Oralarda qoyulub hamısına. Gözəl bir tumbalardır. Divarın içərisində yenə qardrof, şkaf və özünün sanitar qovşağı. Mərdəkanın bir daha söyləyəm, ən hündür yerində yerləşir. Təzə açılmış Araz marketin yanında. Təzə açılmış Araz marketin yanında. Bu otağımız boşdur, balaca yataq otağıdır. Otaq boşdur, deyir özüm saxladım ki, ev sahibi ola bilər özünə aid uşaq üçün yataq dəstələr. Amma içərisində, divarın içərisində yenə dolabı. Bu ən gözəl bir şeydir bu. Süper bir şeydir. Elə bir əlavə dolab almırsan da, sonra keçdik. Ev, deməli, iki hissəyə bölünür. Mətbəx, ümumi sanitar qovşağı, iki yataq, sonra keçirik bu üzə qonaq otağı, çamaşırxana, evin daxilində çamaşırxana, xətlər hamısı çəkilib, bütün elektrik xətləri çəkilib, qoyulub. Sonra yenə oradakı kimi bölünüb iki yataq otağı, bu yataq otağı da əşyalı, twistend, televizor, bəzənmə stolu, tumbalar, yataq dəsti. Və daxilində həm qardrop, həm də sanitar qovşağı. Dolablar qəşəngdir. Maşallah.
Top hündürdü bax, hündürü ilə qəşəngdir. Yenə o hissədə olduğu kimi yataq otağının yanında bir dənə yataq otağı, bu da əşyasız, amma daxilində yenə o bu su kimi hər bir otağın özünün daxilində qardırobu var. Hamısı da yığılıb. Baxın, hamısı da yığılıb. Qəşək zövqlə, yeni dizaynlə. Son qonaq otağı keçirik. Gözəl, geniş, böyük bir qonaq otağı. Çox gözəldir, möhtəşəmdir. Televizori, qonaq otağının TV stand, tam mərkəzdə böyük bir televizor. Qonaq otağının görüntüsü birbaşa yaşıllığadır. Baxın, pəncərələr hamısı ciftlidir, hətta belə də açılır. Buranın havası çox qəşəngdir, çox sevdim. Hündürdədir, ona görə çox qəşəngdir. Divan qoyulub, üçgüz dəri üzünən keyfiyyətli bir divandır. Maşallah, qəşəngdir, rahatdır oturmaq üçün. Kiçik bir ön stolu, qabaq stolu qoyub divanın yanına. Bir dənə burada qalır bizim masamız. Geniş, böyük bir masa lazımdır. Onu da inşallah kim alacaqsa o alıb öz zövqünə uyğun olaraq qoyar. Bugün bu təqdimatımızı burada bitiririk. İnşallah ki, sabah yenə 21:00-da görüşmək ümidilə. Sizlərdən çox xahiş edirik bizim videolarımızı, çəklişlərimizi bəyənməyi, paylaşmağı və rəy yazmağı unutmayın. Sizlərdən çox xahiş edirik. Bu bizim üçün çox önəmlidir. Təşəkkür edirəm.